Azərbaycan və Ermənistanın xarici işlər nazirləri gələn həftə Vaşinqtonda görüşəcəklər. Ermənistan mətbuatının məlumatına görə bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin iclasında bildirib. Paşinyan qeyd edib ki, Ermənistan-Azərbaycan münasibətlərində İrəvanın mövqeyi dəyişməz olaraq qalır. Sülhün əldə olunması və sülh müqaviləsinin imzalanması üçün bütün səylər göstərilməlidir. Bizim nümayəndə heyətimiz də məhz bu yanaşmayla Amerika Birləşmiş Ştatlarına gedir deyə baş nazir vurğulayıb.